ilin gəlişinə sayılı günlər qalıb. Bu bayramı hər kəs özünə məxsus tərzdə qarşılayır. Kimisi evində ailəsi ilə birgə, bəziləri xarici ölkələrdə, bəziləri isə restoranlarda qeyd edir. Biz də bununla bağlı paytaxt sakinləri arasında sorğu keçirdik. Yeni ili harda qarşılayacaqsınız sualına cavab verənlərin əksəriyyəti bayramı ölkəmizdə keçirəcəklərini dedilər. Yeni ili Şəki Şahirə, Başdəzid kəndində keçirəcəm. Nənəmin, babamın yanında keçirmək istəyirəm. Evdə keçmək istəyirəm, ailəmlə bir yerdə. Bu il imtihanlarıma görə elə Bakıda keçirəcəm. Ben Bakıda olub, dostlarımla yemək yiyib, ondan sonra da Çarkovaya çıkmayı düşünüyorum. Yeni ili yəqin ki, evdə keçirməyi planlayıram. Çünki bu il ailə həyatı qurmuşam, yeni ailəmlə birlikdə evdə keçirəcəm. Bəli, bəli, Bakıda. Əslində dostlarımla birgə istəyirdim, amma hansısa bir rayonda keçirmək istəyirik. Məsələn? İsmayıllıda. Xaricdə istəyərdim yeni ili qeyd edeyim, Fransada. Qismət, bəlkə gəlinlər. Yeni ili inşallah olsun, Los Angeles'da keçirtmək istəyirəm bu il Allah qoysa. Azərbaycan vətəndaşı olaraq öz ölkəmdə keçirtmək istəyərdim. Doğru desəm, iki adımda deyil başqa yerdə köçürtdüyümü. Ona görə, yəni Bakıda, öz istəyimizə görə biz burada çalışırıq, keçirək. Ondan sonra elə olur ki, artıq yeni ildən sonra gedirik xaricəyə. Ya da ki, yeni il qabağı orada Avropada Christmas keçirirlər, bildiyiniz kimi. Orada da maraqlı olur. Amma 31-i artıq evdə olmalıyıq. Dərslərdən dolayı, yəni Türkiyəyə gitmək üçün yetərli vaxtımız olmuyor zaten. O yüzden 2 ildir burada geçiriyor zaten. Dostlarımla öyle Tarkovici taraflarında geçiriyoruz. İşteyen vaktim olmuyor. Ona göre de öz evimde, öz ailemle bir de geçirmeyi mesleğe görürüm. Siz? Ben de öyle rayona gideceğim. Azerbaycan'da olacağım. Bel, bel. Öz rayonlarımıza gideceğim. Hangi rayonda? Göbeli'ye, Şuşa'ya gitmek istiyordum. Orada kardan oynamak. Geçeng olardı. Oranın havası geçengdi ve ben uşaq vaxtdan bir şey istirdim ki oraya gitmek. Maraqlı gəlir, oradaki şeyler hiç vaxt görmemişim ona göre. Xan kəndində keçirmek istiyorum. Böyük arzum da inşallah. Evde qeyd edəcəyik inşallah, öz ölkəmizdə. Maşallah, hər yerden gözəldir öz ölkəmizdə.